Videonun sonunda kanala abone olmağı ve videonu beğenmeyi unutmayın. Xüsusi karantin rejiminin yumuşaldılması ile əlaqədar artan sərnişin tələbatının qarşılanması məqsədi ilə təşkil olunan 5 sayda əlavə M1A, M2A və M8 ekspres xətləri sabahdan fəaliyyətə başlayır. Bakı Nəqliyyat Agentliyindən Xəbər Bizdə TV verilən məlumata görə saat 06:30-dan 21:00-ədək fəaliyyətdə olacaq ekspres xətlər üzrə Bakubus MMC-nin istismarında olan 12 metrlik müasir və komfortlu avtobuslar sərnişinlərin xidmətində olacaq. Tələbata uyğun olaraq xətlərə 18 metrlik avtobuslarda cəlb olunacaq. Bir neçə gündür test rejimində fəaliyyət göstərən M1A və M2A ekspres xətti üzrə avtobuslar mövcud M1 və M2 xəttinə dəstək xarakteri daşıyır. M8 xəttinin istifadəyə verilməsi ilə Maştağa, Zabrat, Sabunçu və bu istiqamətdəki digər yaşayış sahələrinin şəhər mərkəzi ilə birbaşa əlaqələndirilməsi təmin olunacaq. Bu isə gündəlik 13.000 sərnişinin şəhər mərkəzinə və əks istiqamətdə rahat gediş-gəlişinə şərait yaradacaq. Bu xətt üzrə bir istiqamətdə 9 dayanacaq məntəqəsi müəyyən edilib ki, bunlar da zəruri hesab edilən əsas cəlb etmə məntəqələridir. Karantin rejimi ilə əlaqədar məhdud zaman çərçivəsində təşkil olunduğundan M8 xətti üzrə Bakı Kart ödəmə terminalı indiki mərhələdə zəruri hesab olunan məntəqələrdə quraşdırılır. Sərnişinlərimizdən bunu anlayışla qarşılamalarını və Bakı Kartın balansının artırılmasını terminal olan ünvanlarda planlı həyata keçirmələrini xahiş edirik. Bakı Nəqliyyat Agentliyi nəzərə çatdırır ki, M9 və M10 ekspres xətti üzrə avtobuslar qarşıdakı günlərdə fəaliyyətə başlayacaq.